Rusiya qoşunlarının Ukrayna ərazilərinə hücumları davam edir. Rusiya hərbçiləri Odessa vilayətinə dron zərbələri endiriblər. Əsas hədəf vilayətin cənubundakı İzmail şəhəri olub. Hücum nəticəsində 3 nəfər həlak olub, 11 adam xəsarət alıb. Bu barədə vilayət hərbi administrasiyasının rəhbəri Oleq Kiper bildirib. Onun sözlərinə görə fərdi və çox mərtəbəli yaşayış evlərinə, avtomobillərə ziyan dəyib, bir neçə yerdə yanğın qeydə alınıb. Dnipropetrovsk vilayəti isə raket zərbəsinə məruz qalıb. Əsas hədəf Krivoy Rog şəhərində polis idarəsi olub. Hücum nəticəsində azı 5 polis əməkdaşı xəsarət alıb, daha 4 nəfərin dağıntılar altında qaldığı ehtimal edilir. Zərbə anında inzibati bina və yaxınlıqdakı yaşayış evlərinin də zədələndiyi bildirilir.